Şəkidə məcburi köçkünlərin məskunlaşdığı Yeni Çələbixan qəsəbəsində Şuşanın işğalının ildönümünə həsr olunmuş tədbir keçirilib. Qəsəbənin mədəniyyət evində baş tutan tədbirdə ictimaiyyət nümayəndələri iştirak edib. Çıxış edənlər Şuşanın işğal tarixindən, işğala zəmin yaradan amillərdən bəhs ediblər. Hadisə şahidləri yaşadıqlarını tədbir iştirakçılarına danışıblar. Daha sonra məktəblər Şuşaya şəhidlərə həsr olunmuş şeirlər səsləndirib səhnəciklər nümayiş etdiriblər.